Bismillahirrahmanirrahim və bihi nəstəin. Xanım Fatimi Zəhra Səlamullah Əleyhanın xutbəsindən danışdıq. Xanım Fatimi Zəhra Əmirul Müminin haqqında insanlara, o qadınlar ki, gəlmişdilər Xanım Fatimi Zəhranı görsünlər, Əmirul Müminin barəsində haqqında məlumat verir ki, Əmirul Müminini daha artıq tanısınlar. Yetişir bu yerə ki, dedi, siz Əmirul Müminin sizi hidayət edərdi. Amma qarşılıqsız şəkildə hidayət elərdi. Vələm yətkun yətəhəlla minə dünya betailin. Əmirul müminin əgər rəhbər olsaydı, dünyaya görə rəhbər olmurdu ki, rəhbər olsun, ancaq dünyadan artıq özünə götürsün. Belə deyindi. Vələ yəhla minha binailin. Əmirul müminin özünə dünya malı yığan adam deyil. Qəyrə rəyin nahil və şubətil kafil. Əmirul müminin bu dünyadan nə qədər götürəcəqdir? O qədər ki, insanın təbii ehtiyacını ödəsin o həddə qədər. Ondan artıq Əmirul Müminin Beytül Malidən bir şey götürməzdi. Əmirul Müminin bir yerdə deyir, ya əhləl kufə, bu o zamandır ki, Əmirul Müminin üçüncü xəlifədən sondakı Əmirul Müminin rəhbər oldu, hökmdar oldu, bunu orada buyurubdu. Buyurur ki, bugün mən sizə rəhbər olmuşam, bugün mən hökmdarəm. Əzə ənə xərəcdü min indikum bi qəyri rəhli və rahilətim və qulami fə ənə xain. Əgər sabah ki, mən əli indi şəhid oldu Əmirul Müminin, ancaq yəni məndən sondakı gələn imam ki olacaqdı, əgər görsəz ki, mən əlinin mal dövlətinə daha bir qəpik əlavələnib, əgər belə bir şey olsa, mən Əli nəuzubillah xainəm. Yəni, Əmirul Müminin istəyir desin ki, ancaq mən hökmdar olan zamanla bir qəpi də öz malıma artıq əlavə etmədim. Dedim, nə, yalnız o qədər ki, insanın təbii ehtiyaclarını ödəsin, o qədər. Əmirul Müminin dünya adamı deyildi. Özü hükumətdən bunu sevmirdi ki, hükumətə yetişim, rəhbər olum ki, mən dünyadan artıq əlimə dünya malı yetişsin. Deyirdi, yox, mən istəyirəm hökmdar olam, sizin dünyanızı abad eləyəm və sizi hidayət eləyəm, cəhənnəmə düşar olmayasınız, cəhənnəmə getməyəsiniz. Əmirul Müminin həm öz barəsində belə idi, həm başqa yerlərdə ki, Əmirul Müminin hökmdarları var idi, Əmirul Müminin işçiləri var idi, onlara da eyni tövsiyələri inirdi. Nəhcül Bəlağənin 5-ci məktubudur. İlə Əşəs ibn Qeys amilə Azərbaycan. Əşəs ibn Qeys ilə bil Əmirul Müminin işçisi olub Azərbaycan ölkəsində. Əmirul Müminin ona məktub yazır, ona da tövsiyə inir. Baxın, Əmirul Müminin hükuməti hansı ölkələrə qədər getmişdi? Nəhcül Bəlağənin 5-ci məktubunda deyir, Əmirul Müminin Azərbaycandakı işçisinə məktub yazıbdı. Yəni, bizlər nə fəqət biz olaq, dədə-babalarımız yox, 1400 il bundan qabaq yaşayan babalarımız da Əmirul Müminin hükumətində yaşayıblar ki, Əmirul Müminin Azərbaycanda olduğu işçisinə belə bir məktub yazıbdı. Və innə əmələkə ləysə ləkə bitu'mətin və lakinnəhu fi onuqikə əmanə. Deyir, belə bilməcənən ki, sənin əlində indi sən burada işçisən, sən indi burada beytulmal əlindədir, nə qədər pul əlindədir, belə bilməkdən ki, sənə bir zəmin yaranıbdır, sən öz dünya naband eləyəsən, öz dünyanı daha artıq götürəsən, sən hey gün gəldikcə öz malın əlavə edəsən, deyir, yox, belədir, deyil, səhv başa düşməyəsən, sənin olduğun iş sənin əlində bir əmanətdir, həm o iş ki əlindədir, Əmirul Müminin hükumətində işçisən, həm bu əmanətdir, həm o qədər pullar ki gəlir, onlar beytul malıdır, bunların hamısı əmanətdir. Əmirul Müminin daha istəyir onu başa salsın. Hər o şey ki, fiyyədəyin ki, malun min malillahi əzzə və cəl və əntə min xuzzani. Əgər sənin əlində bir mal var, o beytul malıdır, sənin öz malın deyil. Bunu yaxşı başa düşkünən ki, elə bil ancaq bunlar sənin əlinə əmanətdir. Hətta tüsəlliməhu iləyyə, onu mənə qaytarmalısan. Sən mənim işçimsən, mən sənə rəhbərəm, sənin hökmdarım mənəm. Ancaq nə əlinə var beytul malıdır, mənə qaytarmalısan. Pəs Əmirul Müminini xanım Fatimi Zəhra belə tanıtdırdı.
və Əmirul Möminin o neçə il ki hökmdardır, rəhbəridir, o Əmirul Möminin rəftarının tərzi nə idi, o bizə aydın göstərir ki, xanım Fatimə Zəhra mütləq düz Əmirul Möminini tanıtdırdı ki, Əli əgər hakim olsaydı, sizə rəhbər olsaydı, dünyasına çalışmayacaqdı, qarşılıqsız çalışırdı. İstəyirdi sizi hidayət eləyə, bəli, istəyirdi sizinlə dünyası abad eləsin. Amma öz dünyasına çalışmadı Əmirul Möminin. Əmirul Möminin belə bir adil imamıdır ki, hamımız ədalətindən eşitmişik. Bir xristiyan alimli Cürcürda onun bir sözü var. Deyir, qutilə Aliyun fi mihrabi ibadətih li şiddəti ətlih. Bilirsiniz niyə? Əmirul Möminin Əli əleyhissəlamı ibadət, namaz mihrabında şəhid elədilər. Nə fəqət bu ki, deyək, adil idi. Li şiddəti ətlih. Çün çox adil idi. Bu ədaləti hər kəs dözə bilmirdi. Bəzi insanlar vardı, deyirlər, ədalət bizə çətindir, ancaq Beytülmaldan bizə artıq verməlisiniz. Amma Əmirul Möminin onların sözünə tabi olmadı, axır günə qədər ədalətindən rəftar etdi. Və bu ədalət səbəb oldu, bəzi insanlar Əmirul Möminindən elə bil çəkinsinlər. Və ey kaş, bizlər eləyə bilək, bu dövrdə Əmirul Mömininə tabi olaq, imamlarımıza tabi olaq inşallah. Gənə də inşallah bu xütbənin davamını gələn çıxışlarda izah edərəm. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.